Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərin mərkəzində Təzə Bazar və Köhnə Bazarın tam qarşısında çıxarışlı 3 otaqlı yeni təmirdən çıxmış bir mənzil çəkib sizə təqdim edirik. Mənzilimiz 12 mərtəbəli binanın 2-ci mərtəbəsidir. Yerləşmə yeri çox əla bir yerdir. Məktəb, bazar, bağça, dayanacaq. Yəni lazım olan bütün obyektlər binanın qarşısında yerləşir. Super bir yerdədir. Mənzil təmirdən yeni çıxıb 3 otaqlıdır. Orta mərtəbə, orta blokdur. Təmir səviyyəsi yüksək səviyyədə təmir edilib. Mənzilimizin əsas yataq otağı, yataq otağının genişliyi çox superdir. İri bir yataq otağıdır burada. Ümumi sahəsi 90 kvadratdır. 3 otaqlı, çıxarışlı bir mənzildir. Qeyd edim ki, real alıcı olduqda mənzilə baxandan sonra qiymətində endirim olunacaq. Burada mənzilimizin uşaq yataq otağıdır. Bu uşaq yataq otağından eyvana çıxış var. Burada sol tərəfdə sanuzelimizdir. Aksesuarlar yığılıb hazır formada. Mətbəx mebelidir, kombin aparatı, radiatorları hazır formada. Deməli, qonaq otağıdır, qonaq otağının genişliyi görürsünüz. Əla bir qonaq otağı var. 90 kvadratda satış qiyməti 149 min manatdır. Real alıcı olduqda mənzilə baxandan sonra qiymətində razılaşma olunacaq. Telefonda qiymətlə bağlı soru-sual olmasın. Burada da bizim mətbəx hissəsidir. Mətbəxdə yer döşəmə istipoldur. Dəyərli izləyicilər, sizin də Xırdalanda əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə, bizə müraciət edə bilərsiniz.